2015-ci ildə mən beta şirkətində işləmişəm və 2016-cı ildə yıxılmışam, zədə almışam. Bununla bağlı ayağımda tikiş atıldığı üçün 2016-cı ildə məni işsiz satışa keçirdiblər. Və yeni Yasamaldır, Şərifzadədir, Elmlərdir, Mətbuatdır. Bu əraziyə bütün xırda marketlər hamısı məni tanıyırlar. 2018-də dekabrın 30-da məni çıxardacaqlarını bildirdilər və ayın 2-sində yenidən şirkətə gəlməyimi və bu haqda geniş məlumatda danışacağım bildirildi. Şirkətə girdiyimdə isə Tahir bəy mənə qayıtdı ki, yəni sənin fədai günah işləmək istəmir səninlə. İşləməyinin otağa girdiyimdə isə mənim fədai günahım mənə əxlaqsız təkliflər Yəni, təkliflər edirdi və mən bu təkliflərlə razılaşmırdım. İşə ehtiyacım olduğu üçün də işdən çıxmırdım. Və sırf bundan mən axırıncı gün haradasa yeni... Ən axırıncı dəfə... Əxlaqsız təklif konkret kim özünə görə, yoxsa başqa kiməsə görə deyir? Yox, əxlaqsız təklifləri yəni sırf özünə görə istəyirdi. Yəni, özü istəyirdi və qarşılığında sübutlarını... Qarşılığında vəd edirdi. Qarşılığında heç bir vədi zadı yox idi. Yəni, o haqda da açıq mən maraqlanmırdım. Mən sadəcə olaraq onu, siz necə, yolu sakitcə kənara çəkilirdim ki, çünki işə ehtiyacım var idi. Bu adam Türkiyə vətəndaşıdır. Türkiyə vətəndaşıdır, bəli. Mən yəni işdən çıxardılarkən, axırıncı günü evə gətirilərkən, daha doğrusu mənim maşına mindirdilər ki, apar bu qızı ərazidə düşürərsən. Fədai günah gətirdi. Gördüm ki, neftçilərdəyəm. Yəni, evimi soruşanda ev adresi... Yəni, gəldim, yox, ayın ikisi gəldim, yəni qayıtdım təzədən şirkətə. Şirkətdə mənə deyildi ki, sən işdən çıxardırsan, çıxardılma səbəbim fədai günahın, yəni mənimlə işləmək istəməməsidir. İşləmək istəməməsinin səbəbi də odur ki, mənim onun elədiyi əxlaqsız təkliflərə qarşı mən etirazımı bildirmişəm. Və sonuncu kəs sərt danışdığım üçün o artıq mənimlə işləmək istəmədiyini Tahir bəyə bildirib. Mən haqqımı, hüququmu tələb elədiyim zaman isə mənə Azər bəyin, yəni oranın hüquqşünasının yanına göndərdilər. O isə yəni mənim çıxmağımı, öz əlimlə çıxış kağızımı imzalamağımı istədilər. Bunu qəbul eləmədim. Və qəbul eləmədiyim üçün mənə təhqir eləməyə başladı. Oradan çıxdım, yəni çıxarkən evə gəldiyim zaman Tahir bəy məni fədai günahı maşınına əyləşdirdi ki, yox sən işdən çıxmırsan, gedirsən ev, iş əraziyə. Amma özümü neftçilərdə gördüm ki, yəni neftçilərə gəlmişik. Ev adresimi soruşanda mən ev adresini vermədim o insana. Başqa bir yerdə düşdüm. Düşərkən Mənə bircə kəlmədi ki, hara şikayət eləsən də boşdur. Çünki sənin yəni, dövlətin, sənin haqqın, sənin hüququn bizim cibimizi unutma, dedim. Mən türk deyiləm, mən kürdəm və mənə batmaq da olmayacaq. Yəni, səni qarışqa kimi əzərik biz. Özvü yorma, get sakitcə otur. Cılız bir insansan sən. Mən bu türk vətəndaşı sizə dedim. Bəli, mən türk deyiləm, dedi. Mən kürdəm, dedi. Yəni, mənim türk olmağımı aldanma, türkcə danışmağıma daha doğrusu. Və bu haqda mən gəldim. Əmək müfəttişliyinə, nazirliyin özünə şikayət elədim. Onlar mənim yəni, çağırdılar. Hətta İlqar Məmmədov, oranın müdiriyyəti, məni qarşıladı, izahatı aldı, sübutları aldı və mənim adımdan məhkəməyə müraciət elədilər. Məhkəmə baş verdi. Yəni, Nərmanov yeni məhkəməsində Vüsal Qurbanovun hakimliyi altında, yəni bizim məhkəməmiz oldu. Vüsal Qurbanov demək olar ki, şikayətçi mən olduğum halda məni dinləmədi. Şikayət elədiyim tərəfə dinlədi və şikayət elədiyim fədai günahı mənim qarşımda şahid gətirdi. Bu haqda etiraz bildirdiyim halda da yenə də mən dindirilmədim. Məhkəmə onlar tərəfə bildirir. Yəni, iki illər boyu beta şirkətinin çay şirkəti kimi tanındığı halda, yəni belə bir şirkət yoxdur, o qız yalan deyir. Mən göz dəfələrlə hücum eləmişəm beta şirkətinə, 2016-da çıxmışam, amma dəfələrlə hücum eləmişəm ki, mənə pul verməlisiniz. Mən axırıncı gün isə məni sürtdüyüb atıblar. 3 dənə axıran tərəfindən sürtdülərək atılmışam mən. Yəni, mən o sübutları da istəyirəm. Və fədai günah 2016-da mən 5 ayda işlədiyim halda mənimlə sadəcə dost həyatı yaşayıb. Və hakim buna etiraz elədiyim halda, ondan sübutlar istədiyim halda hakim mənə yəni, etiraz elədi və məni dindirmədi, danışmağa da imkan vermədi. Mənim burada əsas ilkin məsələm, məqsədim burada oranın işçisi olmağımı sübut eləməkdir. Və ondan sonra fədai günahın mənə elədiyi əxlaqsızlıqları sübut eləməkdir. Və hakimin qarşısındakı demir ki, mən 2016-dan yalnız onunla dost həyatı yaşamışam. Həmin yaşadığımız dost həyatı, şəhərdə hansı bir restoranda oturduğumuzmu deyim, telefon danışıqlarımız deyim, onları yəni mənim qarşıma gətirsin və mənə sübut eləsin. Yəni, sizə şər atıblar, belə? Bəli, şər atıblar. Məhkəmə qurtardıqdan isə sonra isə pləkənlərdən düşərkən mən Azər bəyin artıq hüquqşünasının özünə bildirəndə ki, mən haqqımı tələb eləyəcəm, o da artıq, yəni, eyni ilə fədayın güdayın dediyi kimi, sənin haqqın, sənin hüququn, sənin prezidentin bizim cibimiz, sənin prezidentin o binövrəni bizim üçün tikməyib. Yəni, bu, o binövrəni bizim üçün o yaratmayıb, biz yaratmışıq. Bunu sizə kim dedi, vəzifəsində idi? Onu şirkətdə, yəni sırf şirkətdə həmin davalar ərəfəsində Azər bəy özü bildirmişdi.
Hüquqşünası. Bəli, oran hüquqşünası.